Bu həftə Teleser'in çox maraqlı bir qonağı var idi. Peşələrdən danışmışdıq ondan. Hətta Peşənin Sirri adlı belə bir festival var. Bir Peşənin Sirri, bəli, yəni bir qalanın sirrindən hətta qonağımız buraladı ki, bu adı götürüblər. Və artıq həmin festival da başlayıb. Hazırda Gülnar həmin festivalın belə deyə açılış mərasiminə şahidlik eləyir və bizimlə canlı bağlantıdadır. Gülnar, sabahın xeyir olsun. Sabahın xeyir olsun Gülnar. Nə peşələr var? Vəziyyət necədir orada? Sabahınız xeyir olsun, hörmətli aparıcılar. Həftə sonudur. Hər kəsə gözəl bir gün arzu edirəm, pozitiv bir gün arzu edirəm. Bəli, mən hər birinizi Bakı bulvarından salamlayıram. Bakı bulvarı bugün səhəri gözəl bir festivala ev sahibliyi edərək açır. Festival elə bizim, yəni Azərbaycan televiziyasının da tərəfdaşı olduğu Peşə Təhsili üzrə Dövlət Agentliyinin keçirdiyi Bir Peşənin Sirri 2 festivalıdır. Nəyə görə iki? Çünki festival ötən il ilk işinə başlayıb, bu ilsə artıq ikinci dəfədir keçirilir. Festival haqqında daha ətraflı məlumatı bizə Peşə Təhsili üzrə Dövlət Agentliyinin nümayəndəsi Nəriman Kərimli verəcək. Nəriman müəllim, xoş gördük, sabahınız xeyirli, uğurlu olsun. Festivalın məqsədi nədir, hansı belə deyim də, əl işləri sərgilənir, nəyə xidmət edir ümumiyyətlə, neçə gün davam edəcək? Ümumiyyətlə, qeyd edim ki, düzgün qeyd etdiniz, festival artıq ikinci dəfə də keçirilir. İlk festival 2022-ci ilə keçirilmişdi. Festivalın adından göründüyü kimi bir peşənin sirri, müxtəlif peşələr haqqında biz insanlara məlumat vermək istəyirik. Amma festivalın keçirilməsinin əsas məqsəd peşə təhsili haqqında maarifləndirmə işinin aparılması və cəmiyyətə, şagirdlərə, valideynlərə, işə götürənlərə və bütün bu prosesdə maraqlı olan insanlara, maraqlı tərəflərə peşə təhsili haqqında məlumat verməkdir. Festivalda bugün 10-dan 15-ə yaxın Bakı və regionlardan olan peşə təhsili müəssisələri iştirak edirlər və həmin peşə təhsili müəssisələri yanaşı bizim layihələrimiz Vörtskız Azərbaycan platforması, STEAM Azərbaycan layihəsi də bugün bizim festivalın pavilyonunda yer alırlar. Festivalda İKT, turizm, kənd təsərrüfatı, robototexnika və digər istiqamətlərə aid əl işləri sərgilənir. Həmçinin müxtəlif vaxtlar ərzində ustad dərslərinin şahidi ola bilərlər vətəndaşlarımız. Şəhər sakinləri üçün bugün əyləncə etmək üçün biz oyunlar, viktorinalar təşkil edirik. Hədiyəli bu viktorinalar olacaq. Və bir bugün öyrənə biləcəklər və həm də biz şərait yaradırıq ki, insanlar peşə təhsili haqqında məlumat alsınlar. Festivala giriş tam olaraq sərbəst, heç bir yaş məhdudiyyəti yoxdur. Hər kəs gəlib festival haqqında məlumat ala bilər və həmçinin əylənə bilər, öyrənə bilər və peşə təhsili haqqında ən əsası məlumatlana bilər. Ayın neçəsində kimi davam edəcək? Yəni gəlmək istəyənlər neçəsində kimi gələ bilər? Festival bu gün ərzində davam edəcək 10 iyun tarixində və axşam 6-ya qədər fürsət var ki, şəhər sakinləri gəlsinlər və belə deyək, peşə təhsili haqqında, peşə təhsilindəki yeniliklər haqqında vətəndaşlarımıza təşrif olunan imkanlar haqqında məlumat alsınlar. Təşəkkürlər Nərman müəllim, ətraflı məlumat üçün. Bəli, hörmətli tamaşaçılar və əziz aparıcılarımız, qeyd etmək istərdim ki, hal-hazırda Bakı bulvarında çox gözəl, təmiz bir hava var. Bu havadan, bu fürsətdən istifadə etmək istəyənlər bugün saat 6-ya kimi həm festivalın dadını çıxarda bilərlər, həm də bu cür gözəl bir havanın gəlib dadını çıxarda bilərlər. Mənim sizlərə bugünlük bu saata çatdırmaq istədiklərim bunlar idi. Hörmətli aparıcılar, söz sizindir.